Yani tanıştı çok böyle bir mesajdan başladı. Yani onun yazdığı cümle çok hoşuma geldi. Ümumiyyətlə, mənə saysız hesabsız bilirsiniz, təkcə mənə yox, məşhurlara yazılır mesajlar, mənə də həmçinin. Amma bunun yazdığı məktub mənim çox hoşuma gəldi və diqqətini çəkdi. Belə başladı. Doğrudan da, yenə də deyirəm, saysız hesabsız həmişə məktubları almışam. Sevgi məktubları olub, xoş sözlər olub. Amma əlbəttə ki, mən cavablamıram mənə gələn məktubları. Sadəcə belə alındı ki, bunun yazdığı mənim çox hoşuma gəldi. Orada iki cümlə var. Bu çox diqqətini çəkdi və mən cavab verdim belə. Bugünə gəldi, çıxdı. Həyəcanlıyam ona görə. Yəni ki, utanıram belə şeylər danışmağa. İnşallah ki, mən düşünürəm ki, mən yenə də deyirəm, nə cür giyim olacaq bu haqda ilə düşünməmişim. Yəqin ki, özümə yaraşan bir giyim seçərəm. Bu dəqiqə bunu fikirləşmirəm. İnşallah ki, inanıram ki, məndə gözəl bir gəlin olacaq. Və mən özümü gözəl bir ana kimi də təsəvvür edirəm. İnşallah inanıram ki, hər şey çox güzel olacaq. Antan son zaman toylarda bir neçə gəlinlik dəyişir, gəlinlər. Məndə birdən olacaq. Bu da toyu qapalı deyil, açıq eləyəcəksiniz. Bəli. Çünki bu əslində mənim xoş günümdür. Mən ictimai bir insanam və əlbəttə ki, məni sevən insanlar bunun şahidi olmaq istəyir. Ona görə də mən düşünürəm ki, sizlərə bir zəyə açıq olacaq.